15 mart xalq artisti Ağa Sadıq Gərəybəylinin doğum günüdür. O, Hüseyin Ərəblinskidən Mir Mahmud Kazımovskidən dərs alıb. Hüseyin Ərəblinskinin sayəsində Nicat, sonra Səfa Həvəskar Teatr Dərnəklərinə üzv olub. 1921-ci ildə Cəlil Məmmədqulzadənin Ölülər piyesində Kefli İskəndər rolunu oynayıb. Üzeyir Hacıbəylinin qayğısı sayəsində teatr kursuna yazılıb. Müxtəlif rollarda, qrimlərdə, qiyafələrdə səhnəyə çıxıb. Teatrla yanaşı kinoda da maraqlı obrazlar canlandırıb. Bəxtiyar filmində klub müdiri Ağabala, Olmasın Bu Olsun filmində Rüstəm bəy bu obrazlardandır. Şair, tərcüməçi, publisist İsa İsmailzadə 15 mart tarixində dünyaya gəlib. Ədəbi fəaliyyətə tələbəli illərində April Çiçəkləri jurnalında və Azərbaycan Gəncləri qəzetində çap etdirdiyi ilk şeiri ilə başlayıb. Yaradıcılığında poetik tərcüməyə də xüsusi diqqət verib. Şeir və poemaları keçmiş sesi-seri xalqlarının dillərinə, habelə bir sıra xarici dillərə tərcümə edilib. Pedagoji fəaliyyətlə yanaşı Azərbaycan Dövlət Televiziya və Radio Verilişləri Komitəsində də çalışıb. Ədəbiyyatşünası, tənqidçi, professor Amiyanın həqiqi üzvü Bəkir Nəbiyev tarixin bugünü xatırlanır. Əmək fəaliyyətinə müharibə illərində başlayıb. Tələbəli illərində ilk tənqidi qəzetləri dərc olunmağa başlayıb. Ədəbi fəaliyyətə Ədəbiyyat qəzetinin 4 noyabr 1951-ci il tarixli sayında çap edilən Dama Dama Göl Olar rəyi ilə başlayıb. Moskvada, Kiyevdə, Tbilisidə, Düşənbədə bədii ədəbiyyatda realizm, romantizm məsələlərinə həsr edilən simpoziumlarda məruzəçi olub. 50 kitabı, 700-ə yaxın məqalə və resenziyası cari ədəbi prosesin, klassik irsin, ədəbi tənqidin, poeziyada sənətkarlıq məsələlərinin, qarşılıqlı ədəbi əlaqələrin, bədii tərcümələrin tədqiqinə həsr edilib. Akademik Bəkir Nəbiyevin çoxyönlü səmərəli fəaliyyəti Azərbaycan dövləti tərəfindən yüksək qiymətləndirilib. Rəhbərliyi altında 25 gənc ədəbiyyatşünas doktorluq və namizədlik dissertasiyaları hazırlayıb müvəffəqiyyətlə müdafiə edib. Xanəndə, şair və qəzəlxan, xalq artisti Hacı Baba Hüseynovun doğum günüdür. O, erkən yaşlarından güclü hafizəsi sayəsində eşitdiyi musiqi nömrələrini, muğamları dərindən mənimsəyib. Əruz vəzninin qaydalarını öyrənərək qəzəllər yazıb. Tədricən muğam və təsniflər oxumağa başlayıb. Onun təşəbbüsü ilə Bayatı Şiraz muğamının Dilruba şöbəsi dərsliyə əlavə olunub. Uzun illər muğamdan dərs deyib, xanəndələr yetişdirib. Onun yaratdığı çoxsaylı təsniflər musiqi irsinə daxil olub, muğam ifaçılığında geniş yayılıb.